Hər şey proqram üzrə gedir. Komandanın fizioterapevti ilə reabilitasiya proqramı üzrə çalışırıq. Əlavə olaraq da komandanın fiziki məşqçisi ilə fiziki durum üzərində çalışırıq. İstəyirik fiziki durumu komandanın səviyyəsinə çatdıraq ki, inşallah komandaya qoşulanda çətinlik olmasın. İnşallah Allahın köməyinə hər şey qaydasında olsa, apreldə komandaya qoşulmalıyam. Bu yaranan vaxtdan səmərəli istifadə edib, zəif cəhətlərim üstündə işləyib, komandaya daha yaxşı vəziyyətdə qoşulmaq istəyirəm. Komanda indiki sastavında, keçənki sastavımızdan çox fərqlidir. Çalışıb, üzərində işləyib, indiki sastavda özümə yer eləməliyim. Mən komanda inanıram, komanda özünə inamı qaytarıb. Mən elə gəlir ki, biz kubokda daha yaxşı çıxış edib kubok qazanacaq. İnanıram buna daha doğrusu. I can see us through.